Ukraynanın Çerniqov vilayətində fəaliyyət göstərən müqavimət qüvvələri 5 yaşayış məntəqəsini azad ediblər. Yeniyavaz.com xəbər verir ki, bu barədə Şimal Operativ Komandanlığı məlumat yayıb. Rusiya Federasiyasının bölmələri tam döyüş qabiliyyətinə malik deyil. Ali Hərbi Siyasi Rəhbərliyin göndərdiyi zabitlər arasında panika var. Əskərlərin mənəvi-psixoloji vəziyyəti tapşırıqların yerinə yetirilməsinə kömək etmir, məlumatda bildirilib. Sizlere Astara ve Leri kitablarında yüzlerle dağ çiçeğine yetiştirilen 100% təbii arıcı vidadinin balını təklif edirik. Ekrandaki nömrə ilə əlaqə saxlayaraq şəffaf mənbəyi olan baldan əldə edə bilərsiniz.